Salam, xoş gördük. Yenə mən jurnalist Laif Muxtar. Deməli, bir maraqlı məlumat var. Söhbət nədən gedir? 8.000 manat bir dəfəlik müavinətin ödənilməsi ilə bağlı yeni qanun layihəsi hazırlanıb. Artıq yeni təklif olunur ki, yeni müavinətin verilməsi dövlət qulluğu haqqında qanuna təklif edilən dəyişikliklərə əsasən hazırlanıb. Yəni, bir sıra hallarda vətəndaşlara bir dəfəlik müavinətin verilməsi nəzərdə tutulur. Qanuna görə dövlət qulluqçusu vəfat etdikdə, habelə məhkəmə tərəfindən xəbərsiz itkin düşmüş hesab edildikdə və ya ölmüş elan edildikdə dövlət qulluğuna xitam verilir. Bu əsasla dövlət qulluğuna xitam verildikdə dövlət qulluqçusunun vərəsələrinə orta aylıq dövlət məvacibinin 4 misli miqdarında müavinət ödəniləcək. Konkret bu cür nəzərdə tutulur. Yəni, bu o deməkdir ki, artıq orta aylıq əmək haqqı dövlət qulluqçusunda nə qədər olacaqsa, həmin məbləğ 4-ə vurulacaq və onun vərəsəsinə bir dəfəlik yardım kimi veriləcək. Hazırki mövcud vəziyyətlə nəzərə alsaq, hal-hazırda orta aylıq dövlət qulluqçusunda əmək haqqı 2000 manatdır, onun 4 misli də 8000 manat edir. Yəni, dövlət qulluqçusuna öldükdə, vəfat etdikdə, itkin düşdükdə və yaxud da məhkəmə qərarı ilə xitam verildikdə dövlət qulluğuna, onun vərəsələrinə 8000 manat hazırki durumda vəsait ödənəcək. Belə, kanala abunə olmağı unutmayın.